üstümü yakar gider, akar gider. Su gelir yakar gider. Dünya bir penceredir, her gelene bakar gider, bakar gider. Hoş gördük sizi istekli tamaşaçılar. Teatr mədəniyyətimizin bir qolu, mənəviyyatımızın dəyərli parçasıdır. Zamanın dəyişən axarında hər vaxt vətən övladlarının tərəqqisinə, tərbiyəsinə, mariflənməsinə xidmət edib bu sənət, mədəniyyət məbədi. Həyat həqiqətlərinin parlaq və canlı inkası olan Azərbaycan teatrı da 135 ildir ki, sənətsivərləri öz möcüzəli nuruna qərq edir. Bir-birinə bənzəməyən, bir-birini təkrarlamayan qüdrətli sənət fədailəri teatrın adını həmişə uca zirvələrə qaldırıblar. Teatr aləmində öz yolu, öz baxışı, öz yaradıcılıq dəstəxətti ilə seçilən belə nəhəng şəxsiyyətlərdən biri də bugün 85 yaşını qeyd etdiyimiz xalq artisti, dövlət mükafatı laureatı, rejissor Tofiq Kazımovdur. Əsl adı Əhməd Tofiq idi. 1923-cü il yanvarın 13-də Bakıda şair Səməd Mənsurun sadə və kasıb ailəsində dünyaya göz açıb. Ölüm və itkinin ehtiyacın nə olduğunu erkən yaşlarından duyub. Onun atası rəhmətə gedəndən sonra anasına bu teatrda çox hörmət edərdilər. Deməli, anasını dəvət edərdilər teatra tamaşazat gedən vaxtı, premyeralara. O, balaca Tofiqi özü ilə aparıb, lojada oturub, baxardı tamaşalara. Görükür, mən hələ başa düşürəm ki, Tofiq hələ o vaxtlar teatra sevgi keçib ona. Nəyə görə? Çünki lap kiçik vaxtdan, yəni 10 yaşından, 11 yaşından Tofiq başlayır rejissor kimi işləməyə. Onun deməli yaşayan evdə balaca heyətləri var idi. Evin deməli şüşə bəndi heyətə çıxardı. O heyətdə kiçik uşaqlar yığışıb tamaşa qoyardılar. Tofiq rejissor kimi də, aktyor kimi də. O vaxtlar Mehdi Mamedov da orada qonşuydu, qapı qonşu. Onun qardaşıdır. Onlar hamısı deməli tamaşada iştirak edərdilər. Qaynanam danışardı ki, evdə prostinya, çarşaf zad qalmazdı, hamısını dekorasiya kimi işlədirdilər, deməli, tamaşa qoyurdu. Bu, uşaqlıqdan rejissor idi. Çox müdrik arvad idi mənim qaynanam Yaxçı xanım. Səməd Mənsur öləndə bu 4 dənə uşaqla tək qalır. Deməli, 2 dənə uşağı birinci arvadından, ikisini də Yaxçı xanım doğur. Bu 4 uşağı, bu savadsız qadın necə böyüdür, çox təcrübəlidir. O çox belə qüdrətli adam idi, çox. O belə bir söz danışırdı ki, bir dəfə, deməli, belə 37-ci, 38-ci illərdir görükür, kimsə bunların qapısından keçəndə bir torba belə qızıl zad şeylər atır bunların dərvazalarından. Yaxçı xanım üçün. Yaxçı xanım deyir, mən baxdım, gördüm ki, bir bağlama şey, üzük belə şeylər. Kimsə başa düşüb ki, bunu tustaq eləyəcəklər, qapılarından atıb ki, heç olmasa bu şeylər qalsın. Yaxçı xanım deyir, mən bütün müharibəni o şeyləri saxladım, heç nə, heç birisindən deyilmədim. Sonra o adam gəldi, həmən ona qaytardım o şeyləri. Belə qadın idi.
Tofiqin şəxsiyyət kimi formalaşmasında atası şair Səməd Mənsurun yaradıcılığı önəmli rol oynayıb. 20-ci əsrin əvvəllərində Molla Nəsrəddin Ədəbi Məktəbinin nümayəndələrindən olan, gözəl lirik şeirləri, maraqlı satiraları ilə tanınan Səməd Mənsur dövrünün eybəcərliklərini cəsarətlə, düzü-düz, əyrini-əyri qələmə alan azad düşüncəli bir insan idi. Şeirləri dillər əzbəri idi. İxtisasca maliyyəçi olsa da, Səməd Mənsur intellektual istedad sahibi kimi şairlikdən əlavə bir neçə musiqi alətində məharətlə çalır, musiqi bəstələyir və bir neçə dildə sərbəst danışa bilirdi. Böyük ideallarla yaşayırdı Səməd Mənsur və o dəhşətli mühitdə alçaqlar, satqınlar, məsləksizlər arasında boğulan, bu mühitlə barışmayan şair etirazlarını milli mənlik, müstəqillik düşüncələri ilə qələmə aldığı şiirlərində açıqlayırdı. Uyma ey dil, xəlqidə yoxdur sədaqət, rəngidir. Məhsüd-i meyxanə rəng, eyş-i ibadət rəngidir. Meyyür-i-ya, məşuqə-qəş, hüsn-i vəcahət rəngidir. Rəngidir hər dürlü matəm, hər məsərrət rəngidir. Anla ey əbnai xilqət, cümlə xilqət rəngidir. Görmədim bir zərr xalis butey-i nasutidə. Mənəvi min ləkkə gördüm ləlidə yaqutidə. Biqərəz insan olur görmək fəqət tabutidə. Bilməzəm varmı sədaqət aləm-i lahutidə. Azma fikrim cümlə eycaz-ü kəramət rəngidir. Tapmadım aləmdə bir həmdəm ki olsun bir ya. Görmədim heç kəsdə bir niyyət qərəzdən maəda. Küllən əbnai bəkər öz nəfsinə olmuş fəda. Nəfsi uğrunda görürsə hər bəla, hər macəra. Məsləkə isnad edər, məslək, dəyanət, rəngidir. İndi ki mümkün deyil aləmdə olmaq kamiyab, ey gözüm qurbanı saqi, ver yenə sağər şərab, ver yenə sağər şərab, ey saqi ali cənab, bəlkə badən də edə mənsur rahat iqtisad, yoxsa bu aləmdə yoxdur istirahət, rəngidir. Məhz Səməd Mənsur poeziyası Tofiq üçün həyatı bilmək, öyrənmək baxımından yönəldən, istiqamət verən mənəvi qida mənbəyidir. Bəlkə də elə bu səbəbdən Tofiq atasını erkən yaşlarından itirməsinə baxmayaraq, istedadı, həyata baxışı və bir çox keyfiyyətləri ilə ona çox bənziyirdi. Tofiq Kazımov üçün də dürüstlük, fikir azadlığı, yaradıcılıq sərbəstliyi hər şeydən önəmliydi. Tofiq vəbşə qonaq zad gedən deyirdi, heç sevməzdi. Hər axşam biz evdəydik. Teatrdan gec gəlirdi doğrusu. Əvvəlcə uşaqlar kiçik olanda deməli biz ikimiz oturardıq. O mənə çox söhbət elərdi. Atasının şeirlərini oxuyardı. İzah edərdi bəzi şeylərini, mən anlamayan şeyləri. Mən o vaxtlar deyərdim ona, Tofiq, sən bir yığ bu atalın şeirlərin, vergi də çap olsun, bir dər elə. Deyir, yox, öyrədə. İndi vaxtı deyir, mümkün deyir. Sən görəcəksən ki, bu millət atamı qədrin biləcək. Əvvəl axır onun kitabları çıxacaq. O sözü mənə Tofiq demişdi. Mən çox, bircə şey o elədi Tofiq atasının qəbri də axı pis gündə idi. O qəbrin düzəltdi. Heç olmasa Səmədin qəbri məlum oldu. Səhniyə böyük məhəbbət onu Bakı Teatr Texnikumuna gətirir. Burada görkəmli rejissor və pedaqoq Tuqanovdan 4 il aktyor sənətinin incəliklərinə bələd olur. Təhsilini bitirdikdən sonra 1938-40-cı illərdə səhnədə aktyor kimi fəaliyyət göstərir. 1941-ci ildə Böyük Vətən müharibəsinin başlanması xəbəri 18 yaşlı Tofiqi həyəcanlandırır və o vətənin çağırışı ilə cəbhəyə yola düşür. 1943-cü ildə ağır yaralandığından ordudan tərxis olunur. Teatra qayıdır. Lakin təhsilini Moskvada davam etdirmək arzusu onu bir an belə tərk etmir. 1945-ci ildə Tofiqin bu arzusu gerçəkləşir.
Lunacharsky adına Teatr Sənəti İnstitutunun rejissorluq fakültəsində, rejissor Marina Osipovna Klebelin və Aleksey Dmitriyeviç Popovun kursunda təhsil alır. Moskva mühiti, görkəmli səhnə xadimləri ilə görüşlər, müxtəlif teatrların tamaşalarına baxış onu müasir dünya teatr prosesinə yaxınlaşdırır. Dünya görüşü artır, zövqü zənginləşir. Belə qabaqçıl mütərəqqi teatr ideyaları ilə silahlanan Tofiq Kazımov Moskvada təhsilini başa vurub, böyük sənət yanğısı ilə Bakıya dönür. Tofiqlə birinci səfər tanış olanda o dəqiqə xoşuma gəldi. Onlar bizə qonaq gəldilər evimizə. Deməli, əmisi ilə Tofiq gəldi bizə. Əmisi mənim anamla bərabər işləyirdi poliklinikada. Anam həkim idi, o da həkim işləyirdilər. Tofiq onda oturdu, piyano çaldı. Və gizlətmədi ki, onun əli şikəsti. Müharibədən gələndən sonra deməli əlində güllə deyilmişdi, biraz pis çalırdı sol əli. Mən belə baxdım, dedi ki, hə, biz güllə deyib, ona görə belə biraz... Mənim xoşuma gəldi ki, bu adam deməli heç nəyi gizlətmir. Sonra da çox belə maraqlı söhbətlər elədi. Sonra o məni dəvət elədi öz tamaşasına, Dövlət Dram Teatrında rejissor kimi işləyirdi. Və qış nağlı tamaşası idi. Özü mənim parterin axırında hardası oturdurmuşdu. Mən oturub o tamaşaya baxdım. Doğrudan mən əvvəlcədən dram teatrdan o qədər maraqlanmırdım. Mən balet çox xoşuma gəlirdi. Qəmər Almazlıdan tamaşalarına həməşə gedib baxardım. Dram teatrı belə çox tək-tək halda gedərdim. Hə, oturdum, baxdım, xoşuma gəldi. Görünür ki, bu adam çox belə böyük istedada malik olan adamdır. O adamı o saat belə cəlb eləyirdi. Tofiq Kazımov teatrı canlı orqanizm, rejissoru onun beyni, aktyorları isə onun ürəyi adlandırırdı. O, öz teatrını yaratmaq arzusu ilə yaşayırdı. 8001! Bak! 9000! Kim artırır? Siz doğrudan da burada bir şey açtınız ki. Sen sus! Çünkü senin pulun yok. 9001! 9002! 9000! Para gelmiş. Aydın. Yeter ki. Gel yavrum, gel. Budur son gelergah. Gel gülüm, gel. Mesum bir kadın namusu. 50 bin lira, tabelsi. Aydın. Ara, ara sen benim canımı boğazıma yığdın ara. Ara sen bu kalgı şiddet saymışsın ara. Bırakın ara, bırakın. Elinizi belinize atmaktansa cibinize atın. Çünkü sizin kişiliğiniz de oradadır, namusunuzdur. Böyük ziyalı nəslinə mənsub olan Tofiq Səməd Mənsur oğlu Kazımov, onunla mən ilk təmasda olduğum vaxt 1958-ci ilə təsadüf eləyir. Yəni, Tofiq Kazımov mənə ilk xeyir duanı verən, yəni İncəsənət İnstitutuna, o vaxt ki, teatr institutuna sənədlərimi verməyə o tövsiyə elədi. O vaxtlar mən Tofiq Kazımovla köhnə indiki hökumət evinin yanında yerləşən kinostudiyada görüşdüm. Bildiyiniz kimi Tofiq Kazımov o vaxtlar kinostudiyada da işləyirdi. Xeyli mənə teatr barəsində, sənət barəsində sual verdikdən sonra məsləhət bildi ki, mən sənətlərimi Mirzağa Əliyev adına, teatr institutuna sənətlərimi verim və sənətlərimi verib Məhərrəm Aşmovun kursuna daxil oldum. Bir müddət keçəndən sonra, yəni mən institutu bitirəndən sonra teatra vəsiqə aldım, yəni təyinatım Mədəniyyət Nazirliyi tərəfindən indiki
o vaxt ki, yəni Məşəd Əzbiyov adına dram teatrına təyinat aldıq. 3 nəfər aktyor kursumuzun aktyorları Eldəniz Zeynalov, Həsən Məmmədov, bir də bəndəniz Rafiq Əzimov. Ümumiyyətlə Tofiq Kazımovun teatrda gənclərə qarşı münasibəti, qayğısı həddən ziyadə artıq idi. Tofiqin ətrafı da çox maraqlı adamlar idi. İndi deyim, onun dostları Tofiq Quliyev, Qara Qarayev, Qaranın oğlu, cavan istedadlı kompozitorlar, Emin Sabitoğlu, Baxtiyar Vahabzadə, onlar gələrdi bizə, evimizə. Məsələn, Emin oturub piyano çalardı, Baxtiyar oxuyurdu. Əlbəttə, bu adamlarla tanış olmaq da, onların fikri də eşitmək. Sonra çox yaxın dostluq eləyirdi onunla. Rüstəm Əliyev, çox istedadlı şərşudas. Belə maraqlı insanlar ətrafında yaşamaq özü də çox maraqlı idi, əlbəttə. Adam özü də yüksəlirdi. Qara Qarayev, Tahir Salahov dedikdə, bu üçlük, inanın mənə ki, Antoni Kleopatra kimi tamaşanın yaranmasında bu üçlüyün böyük rolü oldu ki, o tamaşa da başda ən gözəl aktrisamız Hökümə Qurbanovanın ifasında Kleopatra rolü çox belə əzəmətli çıxmışdı. Burada Tofiq Kazımovun rejissorluğu daha üstünlük təşkil edirdi. Sən onun fikrini çox eləyirsin. Əsr xəyanətdir sənin sözlərin. Yox, mənim kəlməcəm. Xacə, Mardiyan. Hazıram hökmdar hikmətinizdə. Xidmət edə bilməz mənə xacələr. Sən axtı olmaqla çox baxtiyarsan. Sənin arzuların daşıb qaynamır. Sən heç bilirsənmi, ehtiras nədir? Bilirəm, ey xanım. Doğrudanmı? Yox, sən dediyin kimi bacarmaram. Mən elə işlərə qadir deyiləm. Ancaq bilirəm, ehtiras nədir? Arzın belə elə dediyini kirləşən zaman ləzzət çəkir. Xərmiyana, görən Antoni indi hardadır, nə eləyir? Necə bilirsən, o indi oturur, yoxsa yeriyir. Ötən əsrin 60-70-ci illəri Akademik Dövlət Dram Teatrının tarixində Tofiq Kazımov dövrü kimi yadda qalıb. Tofiq müəllimin baş rejissor təyin olunması ilə teatr yeni mərhələyə qədəm qoydu. Antoni və Kleopatra, Sən həmişə mənimləsən, Hamlet, Ölülər, Onu da bilmirəm, Məhv olmuş gündəliklər, Sənsiz, Şəhərin yay günləri, Yağışdan sonra kimi tamaşalar Tofiq Kazımovun rejissor yozumunda çox baxımlı və yadda qalan idi. Azərbaycan rejissor məktəbinin banilərindən biri Tofiq Kazımov haqqında söz demək mənim üçün çox çətin və asandır. Asandır ona görə ki, mən Tofiq müəllimlə bilavasitə görüşmüşəm, onunla sənət söhbətlərim olub, Və bu gün də sevinirəm ki, onun rəhbərli elədiyi teatra baş rejissor olduğu teatrda bu gün mən baş rejissorum. Məhz onun qoyduğu məktəbi mən davam etdirmək istəyirəm. Nə qədər ona nail oluram, tamaşaçılar deyə bilər. Lakin mən bundan çox böyük qürur duyuram. Ona görə qürur duyuram ki, mən bu böyük rejissorun şəxsən özü ilə görüşmüş, və onun məşqlərində olmuş və məndə əgər rejissoriya bir həvəs olubsa, əlbəttə o həvəsi Tofiq Kazımovun novator üslubunda qoyduğu tamaşalar olmuşdu. Bu elə bir tamaşalar idi ki, artıq dünyada, Moskvada, Leningradda qoyulan tamaşaların başqa bir novatorluq məktəbi idi. Yəni, bu milli teatrın köklərinə əsaslanmış bir məktəb idi. Teatrın üstünə verib rejissuradan kəsilərindən sonra məni Lütfi Məmməd və Tofiq Kazımov yanına gətirdi. Dedi ki, mənim dərneyimdə belə bir tələbə var və mən istəyirəm ki, ona siz məsləhət verəsiniz. Əlbəttə, Tofiq Kazımov çox asan və dedi ki, asanlıqla mənə dedi ki, sən ged Moskvaya ya da Leningradda oxuy.
Amma baxmayaraq ki, özü incəsənət dünyasında teatr dünyasında rejissuradan dərs deyildi. Görün, bunun nə qədər böyük ürəyi var idi və elə bil mən onun xeyr duaları ilə Leningrada getdim və məhz Georg Aleksandr Tavstanovun sinifinə daxil oldum və qutarandan sonra da Tofiq müəllimlə görüşdüm. Tofiq müəllim müasir Azərbaycan teatrının, yəni 70-ci illərdə olan teatrının mən deyərdim banisidir. Aktyor heyətinin formalaşmasında o dövrlərdə Tofiq müəllimin çox böyük əməyi olub. Bunu sən almışsan? Mənim o qədər pulum hardandı? Ev yəsi qızına ceyiz alıb. Çalsa qacıqlar tutmaz. Yox, evdə yoxdurlar, çal. Nə çalım? Özün bilirsən. Məni sənə bağlayan, bağlayan eşqin məhəbbətindir. Yollarında saxlayan, saxlayan sənin səbəbətindir. Tutsun ərzi duman çən, qalsın dözərəmən. Ürəyimi isidən, isidən sənin hərarətindir. İstəmirəm gülçəcək, ömrün yolu daş kəsək. İstəmirəm gülçəcək, ömrün yolu daş kəsək. Hər bəlaya düzəcək, düzəcək sənin dəyanətindir. Hər bəlaya düzəcək, düzəcək sənin dəyanətindir. Bugün mən öz müəllimim haqqında söz açmalıyam. Bu həm çətindir, həm də asan. Mənim xoşbaxtlığımdan sənət taliyimdə iki nəhəng dahi sənətkarlar mənim müəllimim olub. İncəsənət Universitetində mən aktyorluq sənətinə yiyələndiyim devirdə 4 il mənim kurs rəhbərim Adil İskəndərov olub. Amma institutun ikinci kursundan artıq 18 yaşında olarkən ikinci kursa keçəndə artıq tali məni böyük novator, o devrin çox mütərəqqi fikirli bir rejissoru olan Tofiq Kazımovla rastlaşdırdı. O da bəlkə də təsadüf, bəlkə də zərurət idi. Çünki o devirdə İlyas Əfəndiyev "Sən həmişə mənimləsən" pyesini yazıb teatra təqdim eləmişdi. O devirdə Tofiq Kazımovu Milli Dram Teatrının baş rejissoru təyin etdilər və o devirdə Tofiq Kazımova deməli bu əsər təqdim olunanda baş qəhrəman surəti 18 yaşında qız idi, Nargilə idi. Və o devirdə teatrda artıq aparıcı sənətkarlar, adlı sanlı sənətkarlar, qadın aktrisalar artıq 50-ni haqlamışdılar yaşları. Və Tofiq Kazımov böyük sənətkar olduğu üçün başa düşürdü ki, bu tamaşanın müvəffəqiyyəti yalnız baş rolun ifaçısından və onun həm yaşıdı olmasından çox şey asılı idi. Və o axtarışda idi. Və bu axtarış elə oldu ki, Tofiq müəllim 4-cü kurs rejissorlara, deməli, gələcək rejissorlara dərs deyirdi rejissorluq fakültəsində. Onlar da diplom tamaşası hazırlayırdılar. Və Shakespeare'in Romeo and Juliet-dasında məni Juliet rolunda görəndə elə tamaşadan sonra, birinci məşqdən sonra ki, o gəlib öz tövsiyələrini tələbələrinə verməli idi, o məni sorğu-suala tutdu. Və Tofiq müəllim elə orada caz dedi ki, sabah sənə bir əsər göndərəcəm, onu oxu, sonra səndən danışarıq. Teatrda işləmək istəyərdimmi? Mənə elə söz demək olardı, mənim bütün arzum, amalım, həyat işqim teatrla, sənətlə bağlı idi, kinoyla bağlı idi. Və mən tərəddüdsüz dedim ki, elə Tofiq müəllim, mən indi cavabını verə bilərəm. Amma deyir, yox, sən get oxu, sonra səndən yəni söhbət eləyərik. Və onun o inamı və sonra teatrda o gərgin məşq anları, məşq saatları, o ilk addımın uğuru artıq mənim gələcək sənət taliyimi həll elədi. Həddindən
kalamadınız. Siz kalabilmezsiniz. Öyle demeyin. Yok. Narahat olmayın. Siz gelseniz de her şeyi özünüzle aparıp getmirsiniz. Siz benim hayatımda çok şey koyup gelirsiniz. Rica ederim heyecanlanmayın. Kim der ki ben heyecanlanırım? Eksine. Ben hiçbir zaman özümü bu kadar sakin hissetmemişim. Benim muhabbetim ebediyete kavuşmuştur. Ben onun sabitliğini, güzelliğini, ebediliğini hiçbir zaman bu kadar aydın hissetmemişim. Peki, siz harda olursunuz olun. Ben bu sözleri hemşe size diyeceğim. Rica ederim heyecanlanmayın. Dedim ki narahat olmayın. Madem ki siz beledirsiniz, demek bile de bahsettir. O yüzden gözyaşlarım sizin seferinizi kederlilemez. Siz onsuz da bu dünyada az der çekmemişsiniz. Yok, birce dakikada dayanın. Eğer bu dünyada insaf, adalet varsa, koyun sizin birce oğlunuz yeryüzünün en hoşbeht adamı olsun. Sizin kalbiniz bir de gam görmesin. Siz hem işe, gecede, gündüz de benim yanımda olacaksınız. Hele 40 yıl bundan evvel ben tiyatroya ilk defa kadem basarken məhz Tofiq müəllimlə rastlaşmışam. Onu da deyim ki, Tofiq müəllim mənim kurs rəhbərim olub. Və 1967-ci ildə 11 nəfər tələbə İrəvan Azərbaycan Dram Teatrının təzədən bərpa olunması üçün biz oraya izam olunduq. Amma indiyə kimi yadımda da Tofiq müəllim gedəndə mənə bir söz dedi ki, əgər sənin üçün orada çətin olsa Ramiz, qayıt gəl, sənin həmişə yerin var. Və mən də 6 aydan sonra qayıtdım və Tofiq müəllimin yanına gəldim. Və beləliklə, mən sentyabr ayında teatra qədəm bastım bu məbədə və Tofiq müəllimin himayəsi ilə, Tofiq müəllimin köməkliyi ilə mən bu teatra qəbul olundum. Tofiq müəllim çox maraqlı bir insan idi. Baxmayaraq ki, baş rejissor idi, amma bizə qarşı bir atalıq qayğısı var idi. Öz evladları qədər bizi Tofiq müəllim sevirdi. Həmişə qayğımıza qalırdı. Bəzən çağırıb deyirdi ki, sən niyə əsərlərdə yoxsan? Məsələn, bu əsərdə olmurdu, başqa bir əsərdə Tofiq müəllim mütləq o aktoru işlədirdi. Mütləq o aktoru rol verirdi. Tofiq müəllim istəyirdi ki, aktor, yeni aktor nəsili yetişsin. Onun yetişdirdiyi yeni aktor nəsli yalnız hərəkətləri ilə deyil, həm də obrazın daxili aləmini açmaqla, his həyəcanını, sevincini, sarsıntılarını üzə çıxarmaqla vəziyyət oynayırdı. Tofiq Kazımov Azərbaycan səhnəsində özünün güclü ənənələrə malik məktəbini yaratdı. Onun həssas rejissor duyumu, sərras rejissor gözü ilə səhnəmiz üçün kəşf etdiyi yeni simalar arasında istedadlarından qürur duyduğumuz, xalqın sevimlisinə çevrilən tanınmış aktyorlar var. Səməndər Zayev, Amalə Pənahova, Zərnəgar Atakişiyeva, Fuad Puladov, Vəfa Fətullayeva, Ramiz Məlikov, Ələbbas Qədirov, Şəfiqə Məmmədova, Yaşar Nuri, Pərviz Bağırov. Bir gün gəlib görürəm ki, sənin qabağına ayna tutub Allah Allahla aparırlar. Tutalım sən getmək istəmədin, dayandın. Bir də görəcəksən ki, bir nəfər arxadan səni itəliyib deyir, yeri tez-tez get. Çönüb baxıb görəcəksən ki, bu sənin atan Hacəsən. Tutalım sonra yenə getmək istəmədin, dayandın. Yenə bir nəfər səni arxadan itəliyib deyəcək, yeri tez-tez get. Sönüb baxıb görəcəksən ki, bu da sənin anan Kərbəla ay Fatma xanım. Tutalım, sonra yenə getmək istəmədin, dayandın, əmilər, xalalar, bibilər hərə bir yandan deyəcək, git, tez-tez git, yoxsa xurtdan gələr səni aparar. Allah Allahla səni aparıb salacaqlar bir kişinin yanına. Ondan sonra sən məni ardan tapacaqsın. Bir gün olar, sən də məni atarsan. Qurdlar ilə aşnalığı qatarsan, bacı, qatarsan. Onu
tanıyanlar yaxşı bilirdi ki, həmişə emosional, çılğın, bir qədər də sərt görünən Tofiq Kazımov çox ürəyi yumşaq, kövrək bir insan idi. Bu mehribanlığa, səmimiyyətə, qurduğu gözəl ailəsində də həmişə sadiq qalıb. Onun ailəcanlığı bu gün də həzin, kövrək duyğularla anılır. Mən çox vaxt məşq əsnasında onun ailəsi ilə necə o ailəsinin qayğısına qaldığını görürdüm. Yəni narahat olduğunu, o qızları ilə nəfəs alırdı. Həyat yoldaşını həmişə misal çəkirdi. Bir də görürsünüz ki, rolu aktyora başa salan bir anda o istər-istəməz öz ailəsinə qayıdırdı və o ailəsində olan bir hadisəni danışırdı ki, aktyor onu başa düşsün və öz rolunda tətbiq eləyə bilsin. Bilirsiniz, bu çox böyük bir amil idi. Amma ki, o söhbət əsnasında mən görürdüm, hiss edirdim ki, o necə qızlarına, necə həyat yoldaşına bağlı idi. Teatrda bilirəm ki, çox sərt idi, çox tələbkar idi və aktyorlar ondan qorxurdular. Çünki onlarla münasibət başqa idi. O, lazım idi tələbkar olsun. Çünki teatr bu nizam intizamsız ola bilməz. Və 5 dəqiqə də gecikmək olmaz idi meşqlərə. Amma evdə tamamilə başqa bir insan idi. Mən artıq o barədə söyləmişəm də. Çox mülayim, çox xeyrxah, heç vaxt üstümüzə qışqırmaz idi, heç vaxt bizə sesini qaldırmaz idi, ümumiyyətlə. Zarafatla, belə və nəsiyyətdən zəhləsi gedərdi. Heç vaxt bizə nəsiyyət də etməzdi. Bu belə lazımdır, eləmək, bunu belə lazımdır, yox. Və bizdə həmişə o azadlıq hissini tələb elərdi ki, siz azad olmalısınız, daxildən azad olmalısınız. Ona görə də belə də bizi böyütmüşdü. Sonra tərbiyəsi nədən ibarət idi? Tərbiyə sözü, o kitablar idi bizim evimizdə olan. Təklif eləyərdi, bayaq yaxşı olardı bu kitabı oxuyun, o kitabı. İstiqamət verərdi bizə. Söhbətlər, fəlsəfi söhbətlər çox aparardı bizi ilə. Mama deyirdi ki, axşamlar şam yeməkləri olurdu bizdə və işdən gələndə biz otururduq bir masada və başlayıdı o söhbətlər, o danışardı bizim üçün cürbəcür əhvalatlar, zarafat yanada əhvalatlar var idi teatrdan, teatr aləmindən. Atam özü də uşaq kimi idi bəzi evdə, oyuncaq kimi. Çox sevərdi tapanca, silah və bir dəfə onun dostluq eləyirdi Mstislav Rostropoviçlə və bir dəfə ondan xahiş elədi ki, mənim üçün tapanca yolla Moskvadan. O da götürüb alıb tapanca, amma qazla, qaz tapancası idi. Konfetin kutusuna qoyur, bir tanış memar gəlirdi Moskvaya, o memarın yazığında çəbəri yox, nə aparır, verir bu konfet kutusunu apararsan da Bakıya, o çimadana gətirir. O vaxtlarda belə bir aparatlar yox idi ki, yoxlasın, nə gətirir bu konfeti papaya. Papa da açanda o tapancanın görəndə o qədər sevinirdi, hələ bir dünyanı bağışladılar ona. Odu söndürüb küləyilə oynamayın. Sizin aktardığınız bax buralarda yox, aşağı laylardadır, bax bu hissələrdə. Vaxtı hədər yer itirməyin, nə qədər bilirsiniz, aşağı inin. Aktardığınız bu yerlərin heç bir sənaye əhəmiyyəti yoxdur. Bu filizləri yalnız bax bu hissələrdə tapa bilərsiniz. Aşağı inin, aşağı. Özü də ruhdan düşməyin. Dayan, dayan. Siz güman edirsiniz ki, deyəsən siz, kişik təfədə çalışan ilk kəşfiyyət partiyasının işlərlə tanışsınız. Öz fikirləri ilə, mən deyərdim ki, çox maraqlı hərəkətləri ilə o rolü mənim üçün əqz eləyirdi. Mən onun bir neçə əsərlərində tamaşada oynamışam. Məsələn, Evlad tamaşasında Busugin
rolündə çıxış eləmişəm. İlk dəfə ən böyük rolüm olub. Ondan sonra o birinci dəfə, ilk dəfə olaraq hələ heç səhnəyə qoyulmamış Shakespeare-in Fırtına əsərini Azərbaycan səhnəsinə gətirdi və mən oradan Sebastian rolündə oynadım. Əkrəm Əlisinin Yastı Təpə əsərində mən həm ikinci rejissor idim, həm də orada baş rolün ifaçısı Teymur idim. Və bilirsiniz, mən instituta rejissorluq fakültəsinə daxil olmuşdum. Lakin texniki səbəbdən mən aktyor fakültəsinə keçdim və taliyimi də aktyorluqla bağladım. Tofiq müəllim bunu bilirdi. Ona görə də bir çox əsərlərdə, bir çox tamaşalarda məni ikinci rejissor, assistent kimi həmişə öz əsərlərində işlədirdi. Tofiq Kazımov burada çox monumental tamaşalar yaratmağa nail oldu. Onun hər bir tamaşası, inanın mənə ki, böyük bir, elə bil ki, sıçrayışıdır. Həyatda nətərim, teatr sevərlər arasında hər an Tofiq Kazımovun quruluşlarını, tamaşalarını gözləyirdilər. Bu tamaşaların yüksək səviyyədə o vaxtki teatrşünaslar, Məhəmməd Cəfər Cəfərov, Cəfər Cəfərov, Əziz Mirəhmədov, yəni bu teatr aləmində olan böyük Əkbər Ağay, böyük şəxsiyyətlər gəlib bu tamaşalara baxıb onların müzakirəsi keçirdilərdi bu teatrda. Yenilikçi rejissor kimi səhnəmizə müasir ruh, yeni aktyor nəfəsi gətirən, insan hisslərini bütün emosionallığı ilə göstərməyə nail olan Tofiq Kazımov sənəti dırnaqarası xeyirxahların da iddihamlarına məruz qalırdı. O, saxtakarlığa, haqsızlığa dözməzdi. Özünə məxsus çılğınlığı ilə digər düşündüklərini açıq, aydın isar edərdi. Xarakterindəki bu mərdanəlik, əyilməzlik ona yaradıcılığı boyu əngəllər açdı, qalmaqallar yaratdı. Ölülər yadımdadır ki, nə qədər tənqid edirlər onu. Duran-duran yerindən tənqid elədi. Axırı ki, Qara-Qarayev durmasaydı. Qara durdu, dedik, siz nə danışırsınız? Bu belə gözəl tamaşanı siz heç biriniz anlamadınız. Bu yenilik tamaşasıdır. Qara durmasaydı, tamamilə bu Prasmotovun ruhu neysə değişdi Qara danışandan sonra. Sonra Anar durdu, o da yəni yaxşılığa danışdı. O vaxtki gənc aktyorlar, istər Amayla xanım Pənahova, istər Ramiz Məlikov, istərlər elə mən özüm partizanlıq eləyib, hətta sinəmizi qabağa verib Tofiq Kazımovu müdafiəyə də qoşulurduq. Çünki bildiyiniz kimi gənclərə qayğı, gənclərə qarşı münasibət Tofiq Kazımovda çox yüksək olduğu üçün bəzən yaşlı nəslin aktyorlarını haradasa qıcıqlandırırdı. Heç yadımdan çıxmaz, mən təzə partiyaya daxil olmuşdum. Komünist partiyasının üzvüydüm. Böyük bir iclas çağırıldı və orada bu qocaman sənətkarların böyük sənətkara, o sənətkara ki, həmin o qocaman sənətkarları o yetişdirib, onları ayrı-ayrı rəngarəng rollarda inkişaf elətdirirdi, onların ittihamları ilə üz-üzə durdu bu. Və bu mənə əlbəttə ki, xoş gəlmədi. Mən baxdım ətrafıma və gördüm ki, o sənətkarlar ki, onun tamaşalarında baş rollarda çıxış eləyirdi. O güya ki, onunla dost idi. Asudə vaxtlarını Tofiq müəllimlə keçirirdilər. Onlar ağızlarına su alıb susdular. Və nə qədər qəribə də olsa, elə ittihamlar oldu ki, mən ona dözməyib ortalığa özümü attım. Və demək olar ki, üsyan etdim ki, mənim müəllimim, mənim gözümün qarşısında siz alçalda bilməzsiniz. Yəni, bu ittihamlarına haqdır. Və sübutlar, dəlillər gətirdim. Və Tofiq müəllim gözləmədiyi anda çox kövrəldi. Mən bugünə kimi onu, o vəziyyətini yadımdan çıxarda bilmirəm. Çünki çox incə qəlbli idi. Çox tez inciyən idi. Onun ummağa, insanlardan yaxşılıq ummağa haqqı var idi. Çünki o çox xeyirxah idi və sənətinə vurğun idi, insanlara vurğun idi.
Amma onu bir çox hallarda, çox təəssüflər olsun ki, sənət aləmində başa düşmürdülər. Elə o insanlar ki, onları o inkişaf elətdirirdi, çoxları onu başa düşmürdü. Və buradan da onun hardasa bədbinliyi yaranmağa başlayırdı. Amma mən heç onu da bilmirəm ki, sən həmişə mənimlə sən min anşlaq verdi və hər dəfə o tamaşanın finalına Tofiq müəllim locasına çıxır, baxırdı və onun gözləri dolurdu o andakı Nargilə ilə Həsənzadənin o vida səhnəsində. Bu görkəmli səhnə xadimi həssas və duyğulu insan idi. Görüb müşahidə etdiklərini, şəxsi düşüncələrini qeyd dəftərçəsinə köçürməyi xoşlardı. Tofiq Kazımovun maraqlı fikirləri arasında diqqəti çəkən, düşünməyə vadar edən belə bir cümlə var. İstedad tənhalığa məhkumdur. Bu hissləri doğuran səbəb nə idi? Yüksək sənətə malik olan insanlar hələ tənha olur, öz tənhalığı hiss edirlər. Çünki tapmırlar həm fikir olan adamları, cəmiyyətin natamamlığını görürlər, bizdən biraz uzaq görürlər və ondan irəli gəlir bu hiss. Əslində pesimiz deyildi, bədbin deyildi. Tamaşaları da o görsə, o kritik yanaşırdı, o romantik idi məncə. İçində romantika yaxın idi, bədbinliyə yox. Amma ömrün axırına yaxın neysə belə bir hisslər mən onda hiss edirdim artıq. Bilmirəm nə ilə bağlı idi ancaq. Bəlkə ondan irəli gəlirdi o şəraba meyil, içkiyə meyil. Bəlkə içki çaxrayı eynək kimi bir şeydi onun üçün ki, o həyatın çirkinliyindən biraz üstün olmaq, fikir verməmək. Məncə belə. Atama oxşamaq böyük xoşbəxtlikdir mənim üçün. Əgər heç olmasa onun bir hissəsini mənə keçsəydi, bir hissəsi onun istedadından, o böyük bir xoşbaxtlıq olardı. Çünki mən əminəm ki, istedadlı adamlar o tənhanlığa baxmayaraq çox xoşbaxt adamdırlar. Çünki onların daxili aləmi o qədər zəngindir ki, onlar əslində özünü tənha hiss etməməlidirlər. Cəmiyyətdə, bəlkə də cəmiyyətdə, amma özü özləri ilə həmişə maraqlı olur onlar üçün. Həmişə onlarda var, bilirsiniz, o ideal var, hara onlar həmişə istiqamət var, hansı istiqamətlə onlar gedirlər. O zaman ki, anlayır ki, o ideala çatmaq mümkündür, ideala heç vaxt çatmaq mümkündür, heç kim üçün. Və bu ziddiyyət ortalığa çıxır və bu ziddiyyət bunların bu narahatçılığa səbəb olur həmişə. Bu Qara Qarayevda da olur, bu bütün böyük sənətkarlarda bu məsələ var. Adi adam üçün bu belə kəskin surətdə dayanmır bu belə məsələ. Amma sənətkarlar üçün, böyük adamlar üçün belə, o məsələ əlbəttə çox sərt surətdə durur və onlar əzab çəkirlər ondan. O fitri istedadı, zəhmətsevərliyi sayəsində milli rejissorluq sənətimizin köklü ənənələrinə öz yeniliklərini gətirdi. Məxsusi dəstə xətti ilə seçilən, bugün 85 yaşını böyük ehtiramla qeyd etdiyimiz qüdrətli teatr fədaisi, Xalq artisti, dövlət mükafatı laureatı, rejissor Tofiq Kazımov. Onun böyük sənəti, arzu və istəkləri, vaxtı ilə yollarına yaşıl işıq yandırdığı, xeyr duası ilə pillə-pillə ucalan aktor və rejissor yetirmələrinin simasında bugün də yaşayır, səhnəmizi işıqlandırır.